Recim. Bismillahirrahmanirrahim. Elhamdülillahi'llezî halaka semâvâti vel ard ve ce'ale zulumâti ven nûr semmellezîne keferû bi rabbihim ya'dilûn. Essalâtu vesselâmü alâ nebiyyinâ Muhammed. Seyyidül mürselîn ve alâ âlihi't-tayyibîn't-tâhirîn. Özümü azizlere davet ediyorum Allah'ın takvasına. Azizler, Allah isteyip bazı şeyler tekrar ola. Namaz isteyip tekrar ola. Cüreysen günde 5 defa namazın var. Dua isteyip tekrar ola. Hiç vakit duadan cireh yorulmuyorsan. Zikr isteyip tekrar ola. Zikre deyip kesir, mahdudiyet koymayıp. Kur'an isteyip tekrar ola. Bazı ayeler isteyip tekrar ola. فَبِعَيِّ عَلَىٰ عَرَبِّكُمَا تُكَذِّبَانَ وَلَقَدْ يَسَّرْنَا الْقُرْآنَ لِذِّكْرِ فَعَلْ مِنْ مُتَّكِرْ İnşallah mutal talpadal bunu tekrar eleyipti. Alan günüfte de gördün de 5 defa tekrar eledik. Bazı hakikatler vardı insanın heycerek değiline, heycerek değiline. Allah mutal bazı havadisi tarihini getirip Kur'an'dan egleleyip ta Kur'an'ı tilavet eleyende hey bunlar tekrar olsun. Ama fakat bir tane hadise var. Onu Kur'an'da getirip hiç onu getirip tebdil eleyipti. Menası cihetce ta ilde tedai yola. Ve bundan böyle tehcid olmaz. Bundan böyle cinayet olmaz. Ve Allah hiç de bu cinayet elemeyipti ki Sindeci Hazreti İbrahim'i tebdil elemeyipti menası cihazca. Özü de neçe min il? Üç. O ki tahmin vereyler. 3500 yıl bundan kabak. Bir tane hadise ittifak düşür. Ama Allah onu cemaatin gözüne seçir. Nesulü'nün karar verir. Ve ilde de içimizce tekrar ediyorsan. Ve onun bir tane tikası da ki vardı kurban edin. Onu da dastur verir ki haccı da olmayanlar da onu anzam versinler ilde neçe milyon milyonlarla koyun kesilir. Bir tane ateist dönüp deyipti ki Müslümanlar bir tane yuhuyla milyonlar koyunu kesilir. Ama bilmeyipti ki Allah emden Hazreti İbrahim'in geziyeyip zibhin yuhuda dedi ta ümmete diye insanlara diye peygamberin yuhusi peygamberin ayıklığı müsavidi. Bizim yuhumuzdu ki eliyevler hesapsız ola. Ama onların ki eyni Allah'ın iradesidir. Çünkü hiç vakit şeytan eleyebilmez onlardan nüfuz eleye. Bu tehcidden malum oluyor ki Hz. İbrahim'i Allah'ın tehcid dede marifi eleyipti. Malum oluyor ki batar nüşteler var bunun zindecisinde. Hadise-i haccide. O nüşteleri ben sari arz eleyeyim kutuyu evvelde kutaram. Evvel mincisi budur ki İbrahim kahramanı tohiddi. Bütü sündürüp sen de cevap bütü sündürürsen. Sana adı koyup dede. Millete abiküm İbrahim. Şakçıma okşar dedi okşar. Büt büt büt. Kabakçı bütler neydi? Alan ne kadar bütler var. Çeyleyebilmeyi ondan çete. Allah'ın ayetini ona göre ayaklay. İnsaniyetin ayaklay. Amanetlerini ayaklay. Beşeriyetin ümmetini sındırı. Bütmene diyorlar. Bu biriydi. Ve beyti de ki geldi. Yerfe o İbrahim el gevaide minel beyt. O beyti de beyti tohid idi. Valiz oldu kahramanı tohid. Bu bir. İkincisi tağutla hemzisti elemedi. Çırpıştı. Nimrud'la çırpıştı. Bu da ikincisi de sen de aton de her yerde çırpışacaksan. Hiç vakit hemzindeci musalmetamiz tağutla zairle o şahsi ki zimamdarı kutsardı onun kabağında başa edeceksin. Üçüncisi had ki size imametti. İbrahim istedi imam ola. Allah-u Teala imtihanı aldı, imtihanın içinden haccı çıktı. Velzar ruh-i hadd imametti. Ruh-i hadd rehberiyeti salihti. O için Arafa'da hacıların kalbini açarlar. Görürler ki aya vilayet var ya yok. İmamet var ya yok. Eğer birden imamet olmasa kalbi de hadisin dalı çok katarnaçtı. Okumalı diyor burada gidiyorsun okuyun. Tuğliyeti camiye Sülahan'ın cere elinde ola. Nece ki bunu İbrahim Allah'tan istedi. Dedi Nimrud'u koy gül ağa. Beni getir onun yerine. Tuğliyet insanları, müdiriyet zamanı ver bana. Allah-u Teala imtihan eledi. Ve buyurdu. La yenalu ahdi zalimin. İmametin adını koydu ahdi. Hiç nübüvvetin adını koydu ahdi. Allah adını koydu ahdim. İmametin koydu ahdim. Ve Kur'an'da de ufu be ahdi. Benim ahdime. Ameleleyin mesele imametti. Allah-u Teala böyle imameti mühür tuttu. Ve eylem eledi kıyamet edince. Zalimi koymayınca da eleşen mensebi imamette. Üçüncüsü. Bu, dördüncüsü budur ki bunun böyük bir
əlaiq ki var idi onda, əlaiq ki insanda olar, hamısını qırdı. Ya uşaq əlaiq fərzəndidən böyük bir şey olmaz. Qırdı, Allahın məhəbbətində öz hürriyyətin sabit elədi. Allahın rızayətini ələ gətməkdə hürriyyətin sabit elədi. Lap bətər əzizindən keçdi. Səbidənə naməhrəmdən keçməyirsən, səbidənə ləzzət haramdan keçməyirsən, bu nəcis rişvədən keçməyirsən, mədumun azuqəsini etkar eləməkdən keçə bilməyirsən, ondan qurban tutaysan, nəzir olarsan, Həzrəti İbrahim'i oxşuyasan burada, qurban məsdərdir, yəni təqərrüb. Düyün, bayram diyor şəxsəti, təqərrüb tabıb Allaha. Sən iki səhniyə naməhrəmdən soğuşanməyirsən, sən nə cür qurban sənin eydin olacaq? Sən hələ həva və həvəsin boğazını kəsməyirsən. Həzrəti İbrahim qərar verdi, İsmailin boğazını kəsə. İmkan idi o. Qərar idi, təəllüq damarlarını kəsə. Nə qədər çirk qan var, çıxat gölə. Aya həva və həvəsin o çirkin qanın. Çıxardırsan, hürriyyət tapırsan, ya yox, həvadisdə yıxılmalısan sən. İmam-ı Sadiq verdi qurbanını kəsəndə, himməti təmərküz elə ki, sən həva və həvəsin təməyin damarını kəsəysən. Onun fikrini elə. İndi neçə dənə bəhbət yiyəcəklər bir dənə xanıma. Təhsin eləyəcəklər bir dənə xanıma. Bəhbət nə qəşə qiyafım var, nə qəşə bədənim var. Gələ Allah görsətməsin. Neçə dənə cəmaətin qəzavətinə görə ayaq hicabı qoya ayaq altına. Bu İbrahimin oğlu balası ola bilər. İbrahimi ki, Allahın dininə görə hərləyinə keçdi. Ayrısı nərz eləyəm. Əsvab-ı zahiriyə hesab-ı istiqlali açmadı. Zənən uşağın götdüyü, Allah dedi, yaparacaqsan, qoyacaqsan bir yerə, nə adam var, nə suvar, nə cürətdir. Kim bu işi görür? Götdü, gətdi, qoydu, çıxdı, getdi. Bir kəsir dənə xanım, bir gün keçdi, azuqə qutardı. Azuqə qutardı, süt qutardı. Süt qutaranda uşaq teşnəlikdən başladı, nalə eləmək. Nənə baxa bilmək, uşaq ot tutub, yəni, durdu, ərə qaçdı, Safa dağının başına. Hey, baxdı, çölə baxdı, baxdı, qəyim səsinə. Ürəkdən qışqı dedi, həl bil vadi min ənis, adam var burada. Gördü, səs gəlmədi. Tüşlü qaçdı, getdi Mərvənin üstünə çıxdı. Orada da gəlmiş səsindən qışqırdı, həl bil vadi min ənis, burada bir adam var ya, yox. İçində də gördü, yox, səs gəlmədi. Döndü zəvani hallandı, dedi, ilahi və Rəbbi, mənli qayrukə, əsəluhu, keşfə zurri, bən nəzərə fi əmri. Əlim hər yerdən üzülən yerdir. Allah, səndən sonra kim eləyə bilər mənə yetişə? Bunu deyəndə, 7-ci dəfədə yetişmişdi Safaya. Baxdı, gördü, uşağın əğrinin altından, uşaq ki, əğrin sürkəydi yerə, susuzluqdan, otdan. Bir də gördü ki, sudur, axey. O xədə söndü, qaçdı uşağın sorağına, suyu götdü, neçə gətirək, boğazına tövdü. Uşaq təzədən dirildi, həman zəmzəmdi. Ələndə axey, Alan da şifa verir. Bir ayrı vəssin əzəliyəm. Bir dənə imanı var. Halət istirarda şeytana təslim olmayı. Şeytanın daşı deyil, deyil mi müstərrə? Çox adam ki, müstərrə oldu, dedi, əhkam sağqiddi. Müstərrə oldu, şahın başını kəsək. Şeytan gəldi, dedi, şahın da başını, bir qoza kişinin kəsində. Şahın da başını kəsək. Şahın günahı nədir, bu şey görürsən? Halət istirarda Allahın hökmünü ayaqlamayasan, sən bəndəsin. Ayrısını ərz eləyim, lap yuxarı sirvəti bunun balası idi. Sün, sinli ki getmişdi yuxarıya, Allah buna uşaq verməmişdi. Həştad neçə sinlində, bu gəldi, Allah buna uşağı verdi, bu da hazır oldu, gələ uşağı ziv eləyə. Yəni, hazır oldu həzinə verə, dindarlıqdaca həzinə verəsən. Və minən nasməni abudullahi alə harfin, o cür dövdü. Bəzi adam var, Allah bilir, çənar-çənarda iman alar. İşlər düzəlsə deyər, var, düzəlməsə deyər, yox. Qoy bir mühüm olsafın deyil. Allah niyə də İbrahim sənə dədədir? Çün İbrahimin bir dənə bir əzib vəsi var, bətər bala becərdir. Bətər bala becərdir. Bala, deyirsən, başı uçasam, bala dönüb ki, 15 dinindədir. Deyir, ifəlmat Ömər, ifəlmat Ömər. Ata, bu əmridir, Allah dedi, ifəlmat Ömər. Allahın əmridir, şüvən can verir. Məlum olay ki, əcəb uşağı bezəkmişmiş. Uşaq uşaqlığından gör nə cür tərbiyyətdə imanı ilə qərar tapmışmış. Kamilə zibə özünü təslim elədi. Həm İbrahim təslim oldu, həm uşaq təslim oldu.
فَلَمَّا أَسْلَمَعُ وَتَلَّهُ لِلْزَرِينَ Ele çiftçisi de taslim oldular. İbrahim bunun üzün koydu torpağa taraf. Niye dedi koy gözün düşmesin. Dedenin gözü düşer uşağın başını zibeliye. Ona göre dedi birden gözüm düşer buna. تَلَّهُ لِلْزَرِينَ bu diyor. تَلَّهُ لِلْزَرِينَ yani birden gözüm düşer. Ben bu memuriyette şahs yerim, gaydarım. Koy bütün olsun ki gözüm düşmez. Gör ne diyor terbiyat edip, uşak o çetinlikte sabır oldu. Dedi, setezidunî inşaallahu mine sabirin. 15 sinir var ha. Sabri görüne geçe başa düşüp, azı budur ki men demedi. Dedi inşaallah. Dedi ata Allah'tan şöyle diye. Kes başımı. Gör ne geçe bala becerdi. Allah Allah Allah. Tekrar hadise, mənası budur ki, sabrıca bu uşaqdan örgəş. Bu qissədə bir şey çox əcib deyil. O da budur ki, vaxt istədi, gəldi İsmailin başını kəsə, o xədə bu mənə mühümmüdür bu cümlə. Başını kəsə, çunu çərə eləmədi ya bu uşaq. Demədi, ata, nəyə görə mənim başımı kəsəsən? Fəlsəfəsi nədir bunun? Və dədə uşağın başını kəsər. Bir kələmə demək var. Və dədə dedi, istəyən başını kəsəm, dedi ya ama ya ama tifel mi otomar? Satacıdın inşallah. Mine sabirin. Laf azibin deyin uşağın vasiyetidir. Vasiyet eledi dedi ata. Bıçağı boğazıma koymamış korkutumu bağla. Niye? Sizin isteği hem sabır ola. Hem de Allah'ın desturu tahret şunuya. Ona cedirden korkutumu bağla. Ayrı bir fesri deyin. Hazreti İbrahim'i Allah imtihan eledi. İbrahim'in imtihanı hamıdan çatırdık. Ham imtihan olacak. İndi istersen imtihan da bilesen ne gayresen. Onu İbrahim sana deyik. Haşt 6 sininde Allah uşağı verdi. Uşağı o kadar zahmet çatırdı. Geçe terbiyat eledi. Böğürtti. Felemma belegemme ahussay. Yani da bir yere yetişti ki de diye dayısı kömeyliye. Ahussay manası yordu Kur'an'da. Düz o vaxta bizdən ebelə zəhmət çəkib dəstur gəldi. Uşağın başını kəsəcəksən. İndi ara fil mənam. Ara, yəni dalbadal yuxu görəyir. 3 gün, 4 gün, hey yuxuda görəyir ki, bunun başını kəsək. Bildi ki, vallahan dəsturudur. Tüm şeytan peyqəmbər yuxusuna girə bilməz. Ondan sonra indi başdı. Başını kəsə. Dəstur zibhi gəldi. Özdə kim zibh eləyəcək bunu? Dədə bunu zibh eləyəcək. Dədə balanı zibh eləyir. Həm təbi insan ondan nifrəti var. Hem de aklın ondan vahşatı var. Şimdi bu işi gör. Allah gör ne kadar acip bir nüçte deyim lezzet yapar. Gör ne kadar çetindir dede balanı kese bıçakla başın. Allah da Kur'an'da üstü örtülü danıştı. Allah demedi ki bıçağı koydu bunun boğazına. Çok çetin bir şey dedi falan muazlama. Ve tellehu lezzemin üstü örtülü danıştı Allah. Gör ne kadar vahşatlı bir işti. Allah geldi, Peygamber ölü az bir tane belaya azimi hanavadacı düştü ya. Ama İbrahim pürüz oldu. Allah 4 tane midal verdi Cenab-ı İbrahim'e. Evvel midisi bu dedi, selamun ala İbrahim, innehu min ibadina'l mu'minin. Bu bir. İkincisi mahşerdi, mahşer. Ve tehezallahu İbrahim'e halila. Dedi İbrahim, elini vermene ben istiyorum senden dost olan. Allah başladı. Hulleti Allah başladı. İbrahim demedi ki ve üçüncüsü budur ki ümmete dede eledi. Böyle peygamber var ha. Hiçbirinin adını koymadı dede. Hatta bizim peygamberin adını koymuyor dede. Peygamberimiz özü deyip ana ve aliyyün ebe ve azilüm. Kur'an'da millete abiküm abiküm fakat İbrahim'dir. Yani hamı cereh İbrahim'e okşuyor. Dörtüncüsü de budur ki öden bir tane böyle bir koç yolladı. İsmail'i tezden gaytardı kuzağına. Bəli. İndi elə ki, gətdi, başını kəsə, Cəbrəil gördü təhsib elədi. Cəbrəil başda dedi, Allahu Akbar, Allahu Akbar. Bıçaq altında uşaqca nəvə ilə rəngi qaça. Döndü, bıçaq altında cavab verdi Cəbrəilə. Dedi, La ilaha illallah, Allahu Akbar. Dədə nə dedi? Dədə bir söz dedi, hər ikisindən yuxarı. Dedi Allahu Ekber ve lillahil hamd. Şahın başını kesti ya. Şahın başını kesen de diyor ve lillahil hamd. Gör ne kadar hürriyet, gör ne kadar hürriyet. Bir tane de mesele, o da budur ki,
Hem şey yadınızda olsun, şiddetten sonra farz var. Allah Teala size buyuruyor, keza olacak, nazil muhsinin. Bu Allah'ın sünnetidir, el-agvetül müttegin. Allah'ın sünnetidir. İnnem al usri yusra. Herkesin çetin, bu kıssanın bir büyük dersi budur. Herkes çetinlikte sabri olsa, Allah'a teslim olsa, Allah'ın coşacak rahmeti. İnnehu min ibadinel mu'minin ve beşşernahu bi ishaqa nebiyyen mines salih. Dedi İbrahim, İsmail'i götür apar heyet, sana bir tane de oğul vereyim. O da kimdi? O da Cenab-ı İsmail'di. Netice sabrı bu oldu. Bir oğlu diye oldu iki tane. Halalat batarı bu diye Allah buyurdu. Ve bavraçna aleyhi ve ala ishaq. Hem İsmail'e bereket verdik. Hem İshak'a bereket verdik. Niye? İsmail'e bereket verdik. Bizim peygamberimiz onun neslinden oldu. Ve İshak'a da geldi. Bereket verdik. Hazreti Yakup oradan oldu. Hazreti Yusuf oradan oldu. Çok çok deyim. Bunlar hamısından soruşum. Gelen il inşallah tuğlu ömür olsa çoku kaldı. O nüşteler için ben isteydim sana diyem. Bəli. Kalsın inşallah. Gelen il bunları arz ederim. İndi bu buzurca var. Bize dersi ve biz de gelip bunu hemşe nesil en karar verir. Ve tamam cüziyat içindecilerinde var. Onlardan istifade ediyor. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد بسم الله الرحمن الرحيم الحمد لله كما هو أهله اللهم صل وسلم على سيدنا سيد الأنبياء والمرسلين وعلى علي أمير المؤمنين وعلى فاطمة الزهراء والحسن والحسين وعلي بن الحسين ومحمد بن علي وجعفر بن محمد وموسى بن جعفر وعلي بن موسى الرضا ومحمد بن علي وعلي بن محمد والحسن بن علي والحجة القائم المنتظر اللهم اشرنا معهم وفي زمرتهم عزيز دار ايت مسلمانلارا زخر دي زخيرة دي پیغمبر زخيرة نيني اپارزاق آخرتا دنیا ذخیره است دی شرف هن شرف دی یعنی جد زماعتی قشا لیکنه لهم متسمعون یجتمعون فیهی الله بایرامی گرد به مسلمانلار اجتماسی اولا عزت مسلمانلارا فکر ایلیلر عزت امت فکر ایلیلر اخلاقن الیندن یبشالار او دی چی هم سیاسی دی هم عبادی دی اماز اید özde imamlar hamısı küste yerdiler eydide niye çünkü bu namaz için zikame ediyor şani imam di niye şani imam di Çünkü imam ümmetine gelecek Allah diyen sözleri mahke geliyecek. Burada da ki biz istesek eydimiz eyd ola. Tebaiyyat ile Hazreti İbrahim'e nice camisini ıslah eledi. Islahı da Allah Hiram'dan başladı. Baştan başladı. Dedi ne kadar sultanı zarif dedi. Cami ıslah olmaz. Biz de o cür ağımızı koyak İbrahim'in yerine. Koy bir tane bir söz deyin ya dicarsakla. Ve böyle hacı tökülüp diyarlar buradadılar. Hacıların asli had İranlıların haddidir. Allah'a and olsun. Şimdi yalan cüret eyle İbrahim kimin diye uffin lekum vel ma ta'budun min dunillah. Fuhuru yakalanlar. Ahsen danışmak olmaz. Ben ayrı çeşvere vece diyem bir kelime eyleyebilmezsen sen rehberiyet salihten danışırsan. Öyle danışırsan götür seni atalar memleketten söyle. Ama O ne hadzi oldu? Hadzi İbrahim'i. Şimdi o hadzi İbrahim'i encam verebilir. Şimdi bu Eyd-i Fitr'in, Eyd-i Ezan'ın bir tane nokta iştirakçı var. O da kömeylemektir fükeraya. Eyd-i Fitr'de kömeyleysen, kime kömeyleysen? Bəli, fükeraya, fitreyle. Ve kurbanda da karar veribdi Allah-u Muteala. İnnemâ ce'alallahu el-ezha liyeşbe'e مساکینکم من اللهم فاتموهم الله ایدی اذانی گرد دیده و اتیه میان اتیه بله مساکین اتیه بله حضرت دیده فاتموهم پیغمبرمز جدی پایلده بیتیچه قالدی خانمه دیده همسی جدی بیزه بیتیچه قالدی حضرت دیده همسی قالدی بو بیتیچه فقط جدی چی گرد یو بله ابراهیم حضره دیده کناخلقا جدیم اسماعیلی ده جدی ورمنه Ama bana bir tane ip ver, bir tane de bıçak ver. Dedi ki İbrahim, bak konaklık vəslidir. Bıçak aparıysan, bıçak nişanı vəslidir. Niyet uşağı gördü.
nənənin gözünün qabağında başınızı veriyemez ki, 10 kilometr fasiləsi var minanın. Götdü özü ilə balanı yapardı minaya. Ta gözünün qabağında zib olmaya. Cənab-ı Hacıyar çox nicaran oldu. Bu bıçağı neyi aldı mənlə? Bu ipi neyi aldı mənlə? Belə nicaran durmuşdu qapıda. Bir də gördü ki, İbrahim İsmail ilə söhünə gəlirlər. Aman aman o ləhzədən ki, Abdullah Hüseyin Aleyhisselam Ali Eşver'in cenazesiyle kıymaya geldi. Koy bir cümle deyim. Rayve oturacak ama yadigar kalsın da. O da budur ki Hz. İbrahim dedi ki oğul başı üstüyem kesem. Dedi ya abatif elmatı Ömer. Her ne Allah deyip ona encam ver. Şevi Aşura İmam Hüseyin Ağa yırdı sahabeni. Haber verdi ki sabahları şehit olacaksınız. Onlar da çok söndüler. Çadırın kirağında 13 dininde bir oğlan dayanmıştı. Cenab-ı Kasım. Hamici denden sonra geldi kabağa. Dedi, amicam ve enefim ben yüktahat. Ben de sabahları şehir olacağım. İki tane balanı müqayis eyle. İsmail'i müqayis eyle, Kasım ile. Namusel ağa emden sual eledi. Sonra demeyeler uşağı yaparıp diye ölüme verip. Dedi, oğlum de görüm. Şehadet sende necüdü nezerinde. Dedi, əmizan, əhlâ minəl əsəd. İndi gör İsmail bala tərdi, əhlâ minəl əsəd. Belə bir bala idi. İsmail'in başını atası kəsəcəkdi, amma sən abi, Qasım ağa düşəcəkdi atların ayağının altına. Amma dedi, əhlâ minəl əsəd. İbrahim bir dənə qurbanlıq apardı, onu da gətərdi. Amma İmam Hüseyin ağa özü qurban oldu. Ne kadar da kurbanlık yapardı, hiçbirini getirmedi. 72 kurbanlık yapardı, biri salim getirmedi. Zamanı alınan dedi, İn Aliye Ekberu, İn Asgaram. Ağzı bu. Abbas onu Cafer'im. Şunları da avurdum, kurban konem. Bəd azan xudiz, terk-i can konem. Mən həni xavham. چه بی سر برزنین گه چنان غلطن بخون گاهی چنین آخرین قربانلغی علی اسکر دیدی چی علی دیل صبالادی دیدی الله بنی من آسان الی چی بسنی جزیم قبانده دی آخر سوزیم در برنامه تمام او دا بودی چی او جرفتاران طرفنن او مسترین طرفنن بو روزنی اخیام انشالله روزه صحابین آیت الیه خنزری ابراهیم Hey, səhdi İsmail'in boğazına kəsmədi, xəncəri tolladı, daşa keçdi. Dedi, daşı kəsək, əti kəsmək. Xəncər danışdı, dedi, Əl-Xəlilu yəmuruni, Vəl-Cəlilu yənhani. Xəlil de kəs, Cəlil de kəsmə. Nə qədər sürtdü kəsmədi. Amma hərmələnin oxu və təlləhu lil-cəbini hərmələnin... Cenab-ı İbrahim təlləhul ilcəbin elədi, gözüm düşməsin uşağa başını kəsəndə. Tamam adam məmuriyyətdə, sustu olam. Amma İmam Hüseyin abi bax gördər Əkbərin başının üstündə. Əyildi mahasinin bütün Əkbərin qanına xızab elədi. Ələ ələətullah, ələ qovməd zalimin, əsələmün ləzinə zalimu, əyyəmün qələbin, yəni qələbun. Ətuf olan Allah, mehriban olan Allah, iradəti bir ünsü bəvvəliq dərqavə. Bunu bize zahire sakla, esbab-ı khayr ile rahmet ile memleketimize inayet ile memleketimize inayet ile memleketimize inayet ile Euzu billahi mineşşeytanirracim Bismillahirrahmanirrahim Kul huvallahu ahad Allahu's-samad lem yelid ve lem yulad ve lem yekun lehu kufuven ahad